Əziz və dəyərli izləyicilərimiz, hamınızı yeni bir gündə möhtəşəm bir mənzildə salamlayırıq. Çox gözəl, iki otağa düzəlmə təmirli mənzili sizlərə təqdim edəcəyik. Mənzil yeni çıxıb təmirdən və təmirdən sonra yaşayış olmayıb. Mənzilimiz inşaatçılar metodusunun üstündə premium layihəli bir binada yerləşir. Rezidensdə yerləşməkdədir. Yeni tikili qazlı çıxarışlı 18 mərtəbəli binanın 4-cü mərtəbəsindədir. Bir otaqlı mənzildir, iki otağa düzəldib ev sahibi. Ürək açılığıyla qeyd eləmək olar ki, mənzili ev sahibi satmaq üçün yox, özü üçün təmir edib və hər şeyin bahalısından və keyfiyyətlisindən istifadə eləmişdir. Mənzilimiz inşaatçılar metrosunun çıxışında yeni tikili premium bir binada yerləşməkdədir. Qonaq otağımızdayıq. Gördüyümüz kimi qonaq otağımız tam hazır şəkildə təmir olunub. Çılçıraq və pərdələrimiz qurulub. Mənzildə istilik sistemi kombidir və bataryalarımız hər otaqda mövcuddur. Pəncərimiz vitraj pəncərədir. Bu səbəbdən də mənzilimiz çox işıqlıdır. Mənzilin baxışı şəhər istiqamətindədir gördüyümüz kimi. Binamız çox möhtəşəm binadır. 3 mərtəbəli yeraltı parkinqi var. Böyük həyəti, uşaq meydançası, futbol meydançası və 24 saat mühafizə sistemi vardır. Binamızda liftlər Sigma liftləridir, Yapon istehsalı liftlərdir. İşıqlar sönsə belə generator xidməti işə düşür və liftlər daima işləyir. Qonaq otağını gördük, çox geniş qonaq otağı var. Tam təmirli bir mənzildir, giriyaşa mənzildir. Binamızda qaz tuşuq təminatı fasiləsizdir. Sənəd çıxarış kupçadır mənzildə. Gördüyümüz bu mənzildir. Giriş qapısından mənzilə daxil oluruq. Giriş qapıdan mənzilə daxil olan kimi sağda sanitar qovşağı, sol istiqamətdə isə mənzildə qardırıb kupe yığılmış şəkildədir. Gördüyümüz kimi döşəmə granit mərmərdir. Keyfiyyətli granit mərmər və istipoldan istifadə edilmişdir. Kollektor sistemi ilədir. Bütün xətlər hamısı ayrı şəkildə qurulub. Burada mənzilimizin sanitar qovşağı yerləşir. Çox geniş sanitar qovşağımız var. Aksesuarlar da tam qurulmuş vəziyyətdə müştəriyə təhvil verilir. Belə burada duş kabinimiz də var. Gördüyümüz kimi aksesuar mövcuddur. Duş kabin, çaşa və moydadır qurulmuş şəkildədir. İndi isə sizə yataq otağını təqdim edəcəm. Bura mənzilin mətbəxi olub, yəni mənzil bir otaqlı olmuşdur. Burada mətbəx, burada isə ümumi otaq yerləşmişdir. Mənzili iki otağa düzəlmişdir, yəni ev sahibi yataq otağı düzəlmək üçün oranı yataq otağı edib, mətbəxi girişdə sol hissəyə gətirib. Mətbəx də kiçik deyil, çox genişdir, orada masa da qoymaq mümkündür. Soyucu üçün ayrılmış yerimiz var. Əlavə olaraq paltar yuyan maşın üçündə həm sanitar qovşağında, həm də burada yer ayrılmışdır. Yəni mətbəxin pəncərsiz olmasından narahat olmayıb, müasir evlərdə hal-hazırda mətbəxdə də şaxta düşməkdədir. Gələcəkdə istəyən şəxs olarsa buranı ara kəsmə ilə də bağlaya bilər. Yəni havalandırmadan heç narahat olmayın, burada şaxta da mövcuddur. Xörək qoxusunu rahatlıqla şaxta ötürmək mümkündür. Gördüyünüz kimi aspiratorumuz da işləyə şəkildədir. Mətbəx mebelimiz tam akrildən, keyfiyyətli materialdan qurulub, hazırdır. Binamızda qaz su işıq təminatı daimdir. Hal-hazırda şaxtadan sular bağlıdır. Burada masa qoymaq üçün də yer var. Gənc ailə üçün ideal bir mənzildir. Tam hazır giriyaşa şəkildədir. Burada gördüyümüz yataq otağı yerləşir. Yataq otağında da, yəni yataq dəstini yerləşdirmək üçün kifayət qədər yer ölçü mövcuddur. Hündürlük çox gözəldir binada. Bu, mənzildə havalanmanı rahatlandıran şəraitlərdən biridir. Eyvanımıza çıxırıq əziz izləyicilərimiz. Videonun sonunda binanın həyətini də sizlərə təqdim edəcəm. Eyvanımıza kombimiz var. Qaz sayğacımız və təhlükəsizlik sistemi mövcuddur. Burada isə kollektor sistemi yığılıb.
ev sahibi burada yerleşip bütün isti soyuq suyu buradan rahatlıkla tənzimləyə bilərsiniz. Bu istiqamətdə Həsən bəy Zərdabi prospekti və qabağda Mətbuat prospekti Elmlər metro stansiyası istiqamətindədir. Sol tərəfdə Qələbə dairəsi Bakumol Ticaret Mərkəzi yerləşməkdədir. Binamızın avtoparkinginə 3 giriş var. İnşaatçılar metrosu istiqamətindən, Həsən bəy Zərdabi istiqamətindən və ATS İran klinikası tərəfdən General Akim Abbasov küçəsindən birbaşa binanın avtoparkinginə girmək mümkündür. Gördüğümüz bu hissələr hamısı döşəmə granit mərmər və istifoldan ibarətdir. Mənzil haqqında bu qədər izləyicilərimiz. Mən sizə dolğun və ətraflı məlumat verim. Məlumata keçməzdən öncə xahiş olunur, kanalımıza abunə olub videomuzu bəyənməyi unutmayın. Bu sayede siz sərfəli və güzəşli mənzillərdən xəbərdar olacaqsınız, həm də bizə dəstək olacaqsınız. Mənzilimiz Yasamal rayonu İnşaatçılar metrosunun üstündə möhtəşəm bir rezidensdə yerləşir. 18 mərtəbəli binanın 4-cü mərtəbəsindədir. Binamızın 2 lifti var, 3 mərtəbəli yeraltı parkingi var. Yaxınlığında 158 və 167 nömrəli Rus və Azərbaycan sektorlu məktəblər var. Bağçalar fəaliyyət göstərməkdədir. İri ticarət mərkəzləri də binanın yaxınlığında mövcuddur. Mənzilimizin ümumi sahəsi 56 kvadrat metrdir. Bir otaq olub, 2 otağa düzəlmişdir. Mənzilin qiyməti aşağıda əlavə məlumat bölməsində qeyd olunacaq. Daha dolğun və ətraflı məlumat üçün qeyd elədiyimiz əlaqə nömrəsi ilə əlaqə saxlayıb məlumat əldə edə bilərsiniz və mənzilə əyani şəkildə baxa bilərsiniz. Açar bizdə olacaq. Daha dolğun məlumat üçün xahiş olunur aşağıdakı nömrə ilə əlaqə saxlayın. Buyurun, sağ olun. Hamınıza arzumuz budur ki, hamınız ev sahibi olasınız. Bizə dəstək olmağı da unutmayın. Növbəti çəkilişlərdə görüşənədək.